بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد. الله عز وجل قرآن الكريم ده buyurur kardeşler: إنك لا تهدي من أحببت ولكن الله يهدي من يشاء. Peygamber sallallahu aleyhi ve selleme hitap olarak buyurur ki, sen istediğini doğru yola getiren değilsen, sen istediğini doğru yola getirebilmezsen, sen istediğine İslam hidayetini verebilmezsen, sen istediğini küfürden, şirkten, imana, tövhide veyahut da bidatten, sünneye getirebilmezsen, وَلَكِنَّ اللّٰهَ يَهْدِي مَنْ يَشَاءَ Lakin Allah'tır istediğini neyle kardeşler? Doğru yola getiren. Allah'tır istediğini doğru yola getiren. Bəs peygamberlerin ve peygamberlerin yoluyla giden insanların o zaman görevi nedir? Onların üzerine düşen nedir? Onların əməli nedir? Onların üzerine düşen sadece haqqı çatdırmaqdır. Biz üzülmemiz təbiidir. Yani bir insan dəvət eləyərkən dəvətinə icabət olunmamaq o insanı üzür. Mesela insanın eğer atası hidayette değilse, insanın atası İslam'ı kabul etmirse, insanın atası, anası, valideynleri, qohum əqrabaları, kardeşleri, bacıları ahireti inkar edirse, inanmırlarsa, küfür sözler tələffüz edirlerse, bu hakikaten haqqa dəvət edilen insanı çok üzür. İnsan istəyir ki, başda yaxınları olmaq şərti ilə ətrafında olan, yaşadığı yerdə olan hər kəs İslamda, onun dinində, imanında olsun. Və sən danışarkən, onları dəvət eləyərkən, onlardan kiminsə bu dəvətə icabət etməməsi, kiminsə bunu götürməməsi insanı gerçekten üzür. Lakin biz bunu bilməliyik ki, hidayət bizim əlimizdə deyil. Bizim üzərimizə düşən gözəl hikmətlə, səbirlə, əxlaqla dəvət etməkdir. İnsanlara bu haqqı, həqiqəti çatdırmaqdır. Bəyan etməkdir. Amma onların qəbul etmək, qəbul etməmək məsələsi bu Allahın əlindədir. Elə düşünməməlisən ki, sən danışdınsa bir şey illa hamı götürməlidir. Allahın əlindədir. Əgər Allah bir qulunu sevərsə, onu öz itaətində işlədər. İşlədər, onu muvaffaq eləyər xeyr əməllərdə. Əgər Allah bir insanı sevmərsə, ondan nifrət eləyərsə, o insanı boş-boş şeylərlə məşğul eləyər. Bu tərəzidir Allahın sevgisinin olub-olmamaq üçün. Sənin üzərinə düşən, hamımızın üzərimizə düşən asi və qeyri-müsəlmanlara qarşı sadəcə haqqı onlara hikmətlə çatdırmaqdır. Haqqı onlara deməkdir. Və onların hidayətini Allahdan sonra istəməkdir. Bu dəvəti ixlasla etməkdir, bu dəvəti hikmətlə etməkdir. Vəssalam, vəssalam, hidayət sənin əlində deyil. Baxın, bu ayə nə zaman nazil olub? Muhammed sallallahu aleyhi ve sellemin ən çox sevdiyi insanlardan biri əmisi Əbu Talib idi. Nəyə görə çox sevirdi onu Əbu Talibi? Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem'i müdafiə edirdi. Deyirdi, mən həyatda olduğum müddətcə kimsə Muhammed sallallahu aleyhi ve sellem'e barmağını toxundura bilməz. Deyirdi, ey Muhammed, sənin dininə mən daxil olmasam da axıra kimi sənin arxandayım. O qüruru, o qəlbində olan özünü uca görməsi ona mane olurdu Peyğəmbər sallallahu aleyhi ve sellem'in dinini götürməyi ata-baba söhbətinə görə. Peyğəmbər sallallahu aleyhi ve sellem'i müdafiə edirdi. Hətta eşitəndə ki, Əbu Cəhəl, Əbu Ləhəb, Ubey bin Xələf və başqa Məkkə müşrikləri Peyğəmbər sallallahu aleyhi ve sellem'i əziyyət verir, gedir onları təhdid edir. Çünki Əbu Talibin Məkkədə böyük hörməti olur. Onun rolu olur, onun gücü olur. İnsanlar ondan çəkinir, qorxur. Deyirdi, ey Muhammed sallallahu aleyhi ve sellem, son nəfəsimə kimi arxandayam.
Ve Peygamber sallallahu aleyhi ve sellem o terbiye etmişti. Peygamberin atası, anası tez dünyasını değişmişti. Peygamber sallallahu aleyhi ve sellem'i emsi Ebu Talib götürmüştü öz himayesine, öz öhdəsinə. O tərbiyelirdi. Hatta öz övladlarıyla beraber onu büyüttü. Hatta öz övladlarından daha çok sevdi Peygamber sallallahu aleyhi ve sellem. Peygamber sallallahu aleyhi ve sellem çok istirdi ki o İslam'a girsin, imana girsin, tövhid ehli olsun. Ama nəsib olmadı. Nəsib olmadı. Ve ata baba dininin üzerinde dünyasını değişti. Ata baba dinin, müşriklerin dininde dünyasını değişti. Ve Peygamber sallallahu aleyhi ve sellem çok üzüldü. İnsan sevdiği iman üzere ölmeyen de üzülür kardeşler. En çok sevdiği insan küfür üzere, bidat üzere hayatını değiştirse iman ehli buna üzülür ki yani bu insan zayi oldu diye. Ve Peygamber sallallahu aleyhi ve sellem üzülürken Allah azze ve celle bu ayeti nazil edir ki ey Muhammed sallallahu aleyhi ve sellem sen istediğini doğru yola getire bilmersen Allah'dır istediğini doğru yola getiren. Başka bir ayette Allah azze ve celle buyurur ve ma aleyke illel belag, senin üzerine düşen sadece insanlara təbliğ etməkdir bu şəriəti. Sadece insanlara ulaştırmaqdır, insanlara çatdırmaqdır. İnsanlara bunu danışıb başa salmaqdır. Sənin işin budur. Amma hidayət qəlbi küfürdən imana, şirkdən tövhidə, sünnədən bidəyə gətirən Allahdır. Başka bir ayet Allah Azze ve Celle buyurur. Leysa aleyke hudahum velakinne Allah yehdi men yeşa. Onları hidayet etmek senin görevin değil, senin işin değil. Sen bacarmarsan bunu. Lakin Allah'tır hidayet eleyen. Başka bir ayet Allah Azze ve Celle buyurur. Fikir verin bu ayelere. Başka bir ayda Allah Azze ve Celle buyurur. Sen hatırlat, sen sadece hatırladansan, onların üzerinde ağa, yani mecburen onları İslam'a dahil eden değilsen. Başka bir ayda Allah Azze ve Celle buyurur. İnneke letehdi ala siratin mustaqim. Hakikaten sen insanları doğru yola yöneltensen, yani insanların doğru yola yönelmeyine sebep olansan, ona göre bizler kardeşler, bir Müslüman kimi davetçiler, işimiz odur ki, savab için, Allah için, güzel hikmetle, güzel edeble, güzel ahlakla ve sabırla bu şeriatı insanlara çatdıraq. Allah'ın dinini insanlara oxuyaq. Allah'ın dinini insanlara danışaq. İnsanlara ulaştıraq. Ki Allah Azze ve Celle onları zulmətdən nura çıxartsın. Onları küfürden imana hidayet etsin. Onları şirkten tövhide, beşere Allah'ın yarattığına ibadet etmekten tek onları yaradana ibadet etmek. Ve bidate düşmüşleri sünneye gelsinler diye bizim işimiz sadece hakikati çatdırmaqdır insanlara. Götüren de özü bilər, götürmeyen de özü bilər. Çünkü hidayet Allah'ın elindedir. Ve senin sen ortada sadece təbliğatçı ve vasitəcisin. Ama insanın üzülmesi bu təbiidir. Dəvət edirsən, götürmür, bu təbiidir. Sen doğru hikmətlə dəvət elə götürər, götürər, götürməz özü bilər. وَلَا تَزِرُ وَازِرَةٌ وِزْرَ اُخْرَى Qiyamət gün heç kimin günahı heç kimin belinə qoyulmayacaq. Heç kim heç kimin günahını daşımayacaq. Hərə neyinəyəcək qardaşlar? Öz günahını daşıyacaq. Hərə öz əlləri ilə, əməlləri ilə cənnətə girəcək və hərə öz əməlləri ilə cəhənnəmə girəcək. Lakin bir müsəlman hüququ olaraq bir-birimizi
dəvət eləmək hikmətlə, əxlaqla, gözəl üslubla vacibdir. Bu öz aramızda. Həmçinin həmin şey tətbiq eləməliyik qeyri-müsəlmanları dəvət edərkən. Bismillah. Qeyri-müsəlmanları dəvət edərkən. Dəvətdə çox önəmlidir, qardaşlar, əxlaq. İnsan dəvətinə, dəvət etdiyinə əməl etmək. İnsan çevrəsindəki insanlara xidmət etmək və bu yolda səbr etmək və danışarkən, davranarkən ədalətli olmaq və hökum məsələsində tələsməmək. Əhl-i sünnənin əqidəsinin təməli olan müsəlmanların kəlməsini və qəlbini bir araya gətirməyə çalışmaq. Müsəlmanların parçalanmasına səbəb olan nə varsa, onları, müsəlmanları ondan uzaq tutmaq. İnsan sadəcə bildiyini danışmaq. Zənnən və zənnə aparan yollardan uzaq durmaq. Hiləbazlıqdan, yalan danışmaqdan, torba tikməkdən çəkinmək. Bunların hamısı dəvətçi üçün çox önəmlidir. Bir insan dəvətində başarılı olmaq istəyirsə, gerçəkdən insanların hidayətinə və islahına çalışırsa, bayaq zikr etdiyim nöqtələrə önəm verməlidir və onu həyatında tətbiq eləmək üçün hər şey, əlindən gələn hər şey etməlidir. Həva əhli, nəfsinin istəklərinə görə danışanlar, intiqama görə, prinsipə görə, şəxsi mənfəətlərinə görə dəvət aparanlar, bunların dəvətlərinin bir addım ömrü var sadəcə. Bir neçə ildən sonra baxırsan, darmadağın olurlar. Bir neçə ildən sonra başlayırsan, görürsən ki, səhvlərində parçalanma meydana gəlir. Qalma-qal meydana gəlir. Bir-birlərin eyblərini açmaq meydana gəlir. Və bir-birlərinə şəxsi prinsiplər çəkişməyə və dəvət qalır kənara, bunlar didişib-didişib, məhv olub gedirlər. Bunun hamısı hikmətsizliyin, hamısı elmsizliyin, hamısı sünnə üzrə dəvətin olmamağının əlamətlərindəndir. Və müsəlman dəvətində gözü açıq olmalıdır, qardaşlar. Allah Azza və Cəllə bizləri iştifadın adını etsin. Və dəvətimizdə və sözlərimizdə ixlas nəsib eləsin. Sallallahu səlləmə barikə ala nəbinə Muhammed və alə əlihə və sahbə əcməyin. İxlasla.com saytı tərəfindən təqdim olundu.